Şebekino şəhəri artilleriya atəşinə məruz qalıb. Mərmillərin qalıqları müxtəlif obyektlər və avtomobillərin üzərinə düşüb. Belqorodun губернаtoru Viçislav Gladkovun sözlərinə görə, hücum nəticəsində 2 qadın həlak olub, 2 kişi isə ağır yaralanıb. Rusiyaya Azadlıq Legionu adlanan diversiya qrupu öz növbəsində döyüşçülərinin Belqrad vilayətinin içərlərinə doğru irəliləməyə davam etdiyini açıqlayıb. Telegram kanalında partizanlar Belqrad vilayətinin Novaya Tavaljanka kəndinin havadan çəkilmiş fotoşəkillərini nümayiş etdiriblər. Partizanlar sözü gedən yaşayış məntəqəsində intensiv atışmanın getdiyini bildirirlər. Legionun nümayəndələri iddia edirlər ki, Rusiya qoşunları partizanların mövcudluğunu aşkar etdikləri bütün əraziləri artilleriya atəşinə tutur. Böy Britaniya Müdafiə Naziri li isə gündəlik hesabatında qeyd edir ki, Rusiya hərbiçiləri Belqirəd vilayətinə növbəti hücumu uğurla dəf edə biliblər. Nazirlik vurğuluyor ki, bunun üçün Rusiya Federasiyasının komandanlığı regionda bütün atəş gücü, o cümlədən hücum helikopterləri və toz ağır termobarik raket qruqusu yerləşdirməyə məcbur olub. Böy Britaniyanın Müdafiə Nazirliyi hesab edir ki, Belqirəd vilayətinə hücumlara görə Rusiya komandanlığı kəskin dilemmayla üzləşib. Müdafiə harda gücləndirilsin? Ölkənin sərhədiyanı ərazilərindəmi, yoxsa Ukraynanın şəhəl olunmuş ərazilərindəki mövqelərdəmi. Xavər Əliyeva, Fərda Əbasova, AzTV xəbər.